Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar, dəyərli izləyicilər. Oktyabr ayının 25-i həftənin şənbə günüdür və son dəqiqə bir xəbərimiz var, onu nəzərinizə çatdırırıq. Siyasi elmlər doktoru, professor, millət vəkili Elman Nəsirovla bağlı bəzi iddialar ortaya çıxıb. Belə ki, 25-26 yaşlı bir xanım sosial mediadan müraciət edərək atasının, Elman Nəsirovun onunla maraqlanmadığını deyib. O bildirib ki, körpə yaşlarından Elman Nəsirov onu atıb və heç vaxt maraqlanmayıb. Xanım iddia edir ki, o əvvəllər heç vaxt Elman Nəsirovla əlaqə saxlamaq istəməyib, amma indi vəziyyəti ağırdır deyə ondan kömək istəyir, amma atası onun hətta telefonunu blok atıb. Bax, bu kimi iddialar səsləndirir. Bəs bu iddialar nə qədər əsaslıdır? Bunun bir əsası varmı deyə Elman Nəsirova sual etdik. Cavabsa nə oldu? Cavabını Elman Nəsirov News 65 az saytına özəl müsahibə verərək bildirdi ki, dövlətçiliyimizdə qənim kəsilmiş radikal müxalifət və bəzi maraqlı qüvvələr məni susturmaq üçün çeşid üsullara əl atır və yenilərini icad edirlər. İndi qızımı tapıblar, dırnaq arası yəni. Onu danışdırırlar. Siz nə qədər miskinsiniz. Ancaq bilin və unutmayın ki, siz radikallarla sona dək varam. Məni fiziki aradan götürə bilərsiniz, lakin əqidəmdən döndərə bilməzsiniz deyə Elman Nəsirov müraciət edib. Yəni onun dediyinə görə ona qarşı bu çirkin oyunların arxasında kimlərsə dayanır, məqsədli şəkildə edilir və onu əqidəsindən döndərmək istəyirlər. Elman Nəsirov da qeyd etdiyi kimi elə heç vaxt məni fikrimdən döndərə bilməzsiniz deyə müraciət edib.